doğru, dürüst, hadiseler, qəzalar, doğru haber ünvanı, qərb haber. Dünən axşamdan başlayan güclü külək Şəmkir rayon Düyarlı kəndində ağır fəsadlara səbəb olmuşdu. Belə ki, məkan çay evində ilk övdəli ağac aşaraq həm çay evinə, həm də kənd qəbirsanlığına ağır fəsadlar törətmişdir. Dəfələrlə kafe rəhbərliyinin adəti qurumlara etdiyi müraciətə baxmayaraq, adəti qurumlar, təşkilatlar bu hadisələ bağlı heç bir tədbir görməmişdir.